Kanalımıza müraciət edən Məlahət Kərbəliyeva bildirir ki, onun oğlu Vüqar Vəliyev Zaqatalada həqiqi hərbi xidmətdə olarkən, hərbi hissədə 35 əsgər başqa bir nəfər əsgərə qarşı şiddətli fiziki zorakılıq göstərib. Daha sonra əsgərlərdən 5-i cinayət məsuliyyətinə cəlb edilib və hadisədə iştirak etməmiş Vüqar Vəliyev də həmin təqsirləndirilən şəxslərdən biri olub. Vətəndaş iddia edir ki, Şəki Apellyasiya Məhkəməsində işə düzgün baxılmır və buna səbəb də rüşvət faktorudur. Məlahət Kərbəliyeva bu iddialarını həmin 5 nəfər şəxsdən 4-ünün azadlığa buraxılması, lakin özünün maddi vəziyyətinin yaxşı olmadığı üçün övladının həbsdə qalması ilə əsaslandırır. Daha ətraflı video reportajda. Bugünkü gündə mən bura gəlməyimin səbəbi, bugünkü də sizə açıqlama verməyimin səbəbi odur ki, mənim oğlum Vəliyev Füqar Gülağı oğlu 2018-ci il hərbi xidmətə çağırılıb. Oğlum hərbi xidmətə çağırılıb. Oğlum hal-hazırda Şəkiyə hərbi xidmətdə Şəkidə olub. Sonra 3 ay orada qaldıqdan sonra göndərilib Zaqatalançasına. Zaqatalançasında hərbi xidmətə orada xidmət eləyib. 1 il 6 ayın əsgəri Elmar belə deyim də. Elmar familiyasını bilmirəm. Elmar mənim oğluma təzyiq göstərib, bir neçə nəfərlə, 35 nəfər uşaqlar düşüblər bir nəfərin üstünə, bir nəfər döyülüb, o dilinə görə, yəni nizam intizam elədiyi hərəkətlərinə görə, səviyyəsiz elədiyi hərəkətlərinə görə, 35 nəfər uşaqlar tökülüşüblər, bu bir uşağı döyüblər, bu bir uşaq da gedib şikayət verib, şikayətin qarşısında 5 nəfər oğlan tutulub, 5 nəfər həbs olunub, 5 nəfər həbs olunduqdan sonra bunlar 5 nəfər yatıblar 9 ay. 9 ay yatdıqdan sonra Bakıda, Kürdəxanada. Bəli, yatdılar. Yatdıqdan sonra bunlara iş açıldı. İş açılandan sonra bunların işləri Tərtər məhkəməsində getdi. Vüqar Quliyev apardı bunların işlərin. Çox sağ olsun. Bizim uşaqlarımıza çox bəlkə köməkli elədi. Sağ olsun. Allah başa çana yəsin. Allah ona can sağlığı versin bugünkü gündə. Bir ana kimi mən də ona çox sağ ol deyirəm. Sonra oğlumuz bunlar qutarıb çıxandan sonra, 9 aydan sonra bunların məhkəməsi gedəndən sonra bunlar oradan qutarıb çıxandan sonrasına bunları göndərdilər hərbi çasda qalan ayların yola versinlər. Bir ay 15 günü qalmışdı. Vəliyev Füqarın bir ay 15 günü qalmışdı ki, bu qutarsın, evə gəlsin. Sonra bir ay 15 gün davam elədi. Oğlumuz Vəliyev Füqar Gülağı oğlu, bəli. Sonra bir ay 15 gün orada xidmət, yəni artıq işlərində yola verəndən sonra, hərbi xidmətini davam elətdirəndən sonra, bugünkü günə qədər, yəni oğlum hələ ki təxris olunmuyub, hal-hazırda dövlətin saldatıdır, dövlətin saldatı olduqda bu valideynlər mənim oğluma qurğu qurdular. Mənim oğluma apardılar, bizlə bərabər bir yerdə apellyasiya məhkəməsinə verdilər ki, oğlanlarına, öz övladlarına bəraət alsınlar, bəraətlərinə görə. Bəli. Halan apellyasiya məhkəməsi, Şəki apellyasiya məhkəməsinə müraciət elədilər. Akif Quliyevə. Ona işi verildi Akif Quliyevə, apellyasiya məhkəməsi bəraət ala bilmədiklərinə görə təzədəndən bu işi bir də verdilər Akif Quliyevə ki, bu Akif Quliyev bu işi aparsın. Orada da bu uşağımı, mənə də dedilər ki, sən narahat olma, ora gəlmə. O kişi Vasif Ukraynaya çıxdı, getdi, bir neçə ay orada işlədikdən sonra, yaxşı imkan elədikdən sonra qayıtdı, gəldi Azərbaycana, gəldi hər yerə, necə əl gəzdirdi, necə, yəni, pul verdi, puldan bastı hamısına, öz oğluna bəraət aldırdı, Elnur öz oğluna bəraət aldırdı, o biri valideynlər bilmirəm, oğlanlarına bəraət aldırdılar, mən də oğluma bəraət verilmədi, oğluma əli qandallı, onların oğlunu bugünkü gündə məktəblərinin, məktəbə düşməklərinin, məktəbə, yəni ali məktəblərinin oğlum güdazına gedib, onlara bəraət aldılar, dördü də bəraət aldı, oğlumu da əlləri qandallı, oğlumu da oradan həbs elədilər. Şəki apellyasiya məhkəməsi, mənim o Vəliyev Vüqar Gülağa oğlum bugünkü gündə hesab eləyirəm ki, mən laf 100% hesab eləyirəm ki, onlar pul veriblər. Laf sözümün arxasında da dururam. Sözümü də deməyə natiqəm. Arxasında da durmuşam bugünkü gündə oğlumun arxasında. Hakim Akif Quliyev. Bəli, Akif Quliyev idi. Mən də artıq dərəcədə xahiş eləyirəm, mənim işimə ciddi yanaşılsın, ciddi baxılsın. Yəni burada 35 nəfər uşaq olublar. Çasda əvvəl Zaqatala çasda 35 nəfər adam olublar. O oğlanı nizam intizamına, nizam insamsızlığına görə üzr istəyirəm.
hər kəsdən səviyyəsiz elədiyi hərəkətlərinə görə bizim 35 nəfər uşaqların hamısı döyüb, mənim oğlum gəlib oturub siqaret çəkirmiş ağacın dibində, mənim oğlumu da Əliyev Elvin çağırıb, iştirakçı Əliyev Elvindir, döyən Əliyev Elvindir, onun qarının yarıb, onu o vəziyyətlərə gətirib çıxardan Əliyev Elvindir, Əliyev Elvinin də gözasına bu gündə Vəliyev Vüqar içəridə yatır, atasının pulunun gücünə. Əlimin qabarı ilə Vasmoyun bazarında hər kəsdən gəlsinlər, soruşsunlar. Mənim adım Kəlbalıyeva Məlahət Kəlbalı qızdır. Mənim adım Kəlbalıyeva Məlahət Kəlbalı qızdır. Mənim atamın adı Kəlbalıdır. Anamın adı Zərifdir. Mən onun qızıyam. Füzuli rayonu Zərgər kəndindənəm. Özüm də. Mənim oğlum da Ağdamlıdır. Vəliyev Vüqar Gülağoğlu. İlyasın nəvəsidir. Ay xanım, hesab edirsiniz ki, sizin oğlunuzu qanunsuz. Qanunsuz şəkildə. Mənim oğlum bugünkü gündə 4 nəfərin məktəblərinin ucundan mənim oğlum, ali məktəblərinin ucundan mənim oğlum bugünkü gündə təqsirli şəxs kimi qələminə verilib, mənim oğlum həbs olunub. Artıq dərəcədə xahiş edirəm Mehriban xanım Əliyevadan, İlham Əliyevdən, Kamran Əliyevdən, başqa nə bilim durumlardan xahiş edirəm. Mənim oğluma köməli eləsinlər. Mənim oğlum nə üstü həbs olunub. Mənim oğlum çünki 2 il 6 ayın əsgəridir. Mən bir ana kimi, mənim də gözümü tikəcək bir dənə evladım var. Mən bugünkü gündə artıq dərəcədə xahiş edirəm. Mənim oğlum azadlığa buraxılmasına sərəncam versin. Mən bazarda göy bağlayıram. Mənim heç nəyim yoxdur. Verməyə mənim imkanım yoxdur. Bugünkü gündə mənim heç nəyim yoxdur ki, mən verim. Amma onlar verdilər, bugünkü də o bəraətlərin də hamısını yan bərpa elətdirdilər. Uşaqların üzərinə götürdülər bərpa ilə, uşaqların qurtarmaq niyyəti ilə. Uşaqları qurtarılsın, bəraət alınsın, uşaqlara bəraət verilsin, uşaqları ali məktəblərini davam elətdirsin, gələcək təhsillərini davam elətdirsin. Mənim də oğlum onların gözasına getsin, yatsın içəridə. Mən də bir ana, mənim oğluma 3 il 6 ay. 4 il idi, 4 il, 1 il 6 götürüblər, 3 il 6 ay indiş veriblər. Bununla razılaşmıram. Mən bununla razılaşmıram. Təzədəndən bu işə baxılsın. Təzədəndən ali məhkəməyə mən müraciət eləyirəm. Ali məhkəmə mənim uşağımın işinə baxsın. Təzədəndən bu iş qaldırılsın. Bu iş təzədəndən aparılsın. Aparıldığı şəkildə də arxasında da durmuşam. Oğlum günahsız olduğuna görə mən oğlumun arxasında durmuşam ki, onların bəraətləri götürülsün üzərlərindən mənim oğlum kimi. Ya 5-i də həbs olunsun, ya 5-i də azadlığa buraxılsın. Mən belə istəyirəm. Elmar qarışıq. Elmar içində olmaq şərti ilə. Çünki bu işlərin hamısının başçısı Elmardır. Sizcə nəyə görə 35 nəfər işi gördü? Nəyə görə 5 nəfər işə cəlb olundu? Mən 5 nəfər cəlb olunub, onu da orada mənə xəbər gəldi ki, yəni uşaqlar tutulublar. Uşaqlar bu gündə həbs olunublar 5 nəfərin 5-i. Onu da nə bilim, o oradan eləmişdilər də. Yəni öz saslarından eləmişdilər. Yəni mən də bir vətəndaş kimi, mənə də qəfil hadisə, qəfil mənə xəbər verdilər. Mən də oğlum, yəni 9 ay kürdəxanada yatdı. 9 aydan sonra mənim oğlumun işinə təzədəndən baxıldı. Çox sağ olsun mənim vəkilimi bu gündə Aytən Əlizadə mənim oğluma çox yaxşı. Bugünkü gündə 4 nəfərin təsir altına düşüb. 4 nəfərin təsirinə altına düşüb. Bunu da eləyən işləyənlər başı Vasif Əliyevdir. Elnurdu, bir də 2 dənə valideynlərdir, 4 nəfərdilər. 4-ünə də bəraət verilib, mənim də oğlum atası olmadığına görə, mənim imkanım olmadığına görə mənim oğlum onların təsir altına düşüb. Mənim oğlum bu gündə həbs olunub, 4 gündür. Mənim oğlum 2 il 6 ayın ay dövlətim, ay mənim dövlət məmurlarım, ay mənim İlham Əliyevim, ay mənim Mehriban xanım, mənim bu gündə də oğlumun içəri düşməyinin səbəbkarı, yəni onların pullarının hesabınadır. Pul gücü nədir? Qüvvətlərinin gücü nədir? Ataları arxalarında olmaq gücü nədir? Mən artıq dərəcədə xahiş edirəm, mənim oğlum azadlığa buraxılsın. Yəni onlarla bərabər, onlar həbs olunsa, mənim oğlum həbs olunsun, o 5 nəfər. Onlar azadlığa buraxılsa, mənim oğlum buraxılsın, üstlərindən də, onların üstlərinə də verildikləri bəraət də üstlərindən götürülsün. Ya mənim oğluma bəraət verilsin, ya mənim oğlum, çünki onların oğlanları ilə bərabər oğlum həbs olunub, 9 ay onların oğlanları ilə bərabər oğlum bir yerdə yatıb, 9 ay müddətində. Mənim oğlum bir yerdə həbs olunub, 9 ay müddətində də onların işləri bir yerdə gedib Tərtər məhkəməsində. Mənim bizim işimizi aparan İlqar Quliyev olub, sağ olsun, mənim oğluma çox yaxşı qayğı göstərib, o birilərinə də çox yaxşı qayğı göstərib. Bugünkü gündə də orada bəraət ala bilmədiklərinə görə, İlqar Quliyeva bata bilmədiklərinə görə, İlqar Quliyev işi düzgün apardığına görə, İlqar Quliyeva bata bilmədiklərinə təzədəndən işi verdilər Şəki məhkəməsinə, Şəki Apellyasiya məhkəməsinə, Akif Quliyeva veriblər. Vüqarı da, Vüqar evinə qardaş deyil. Vüqar bugünkü də işimin qardaşı deyil. Vüqar ancaq Allahın və evdə dövlətin saldatıdır. Bugünkü də Vüqar Azərbaycan saldatıdır. Ay mənim dövlətim, bugünkü gündə mənim oğlum dövlət saldatıdır. Dövlətin saldatıdır, İlham Əliyevin saldatıdır.
İlham Əliyevin saldatıdır, Mehriban xanımın saldatıdır, Azərbaycanımızın qorucusudur, mənim oğlum saldatdır. Vəliyev Vüqar Gülağoğlu artıq dərəcədə xahiş edir, mənim oğlum işinə diqqətinə yanaşılsın, mənim oğlum işinə diqqətinə baxılsın, mənim oğlum haqsız yerə tutulmasın, çünki onun anası onu gedib Vasmoyun bazarında işləyirəm. Mənim adım Məlahətdir, hər kəsdən gəlib mənlə informasiya götürə bilərlər, mənim zülümlərimi nəzər altında göy bağlayıram bazarda mən. Bax, mən Vasmoyun bazarında hər kəsin qabağında dilənçi kimi göy bağlayıram. Uşaqlarımı saxlamaq üçün, uşaqlarımı böyütmək üçün mən dövlətdən aliment də almamışam. Mənim həyat yoldaşım mənə heç aliment də verməyib. Mən ancaq gecə gündüz göy bağlamışam, gedib süpürgəçilik eləmişəm, gedib simişka satmışam. Bəli, bir oğlum var. Gedib kartoşka satmışam, gedib soğan yığmışam. Küçələrdən soğan yığmışam. Mən oğlumu heləliyin saxlayıb, qızımı heləliyin soğan. Mən Azərbaycana mən onu saldat vermişəm. Artıq dərəcədə xahiş edirəm, mənim bir tək ana kimi mən nəzərə alsınlar, mənim vəziyyətimi nəzərə alsınlar, mənim oğlumun işinə ciddi yanaşsınlar, yoxsa əgər ciddi yanaşmasınlar, özümü öldürüb qanımı tökəcəm üstlərinə. Çünki mənim oğlum 2-6 ayın əsgəridir. Mənim oğlum günahsız yerə Elmar pul alıb, rüşvət alıb onlardan. Bugünkü gündə Elmar onlardan rüşvət alıb. Elmar onlardan rüşvət alıb, həm də Elmar onlardan rüşvət alıb. Hamısına artıqlama sən onlara rüşvət veriblər. Elmar hətta məndən də rüşvət alıb, mənim özümdən. 5000 manat Elmar məndən rüşvət alıb, 5000 manat. Onun da üzərində mənim oğlumu tutdurub, 5000 manat Elmar məndən rüşvət alıb. Elmar döyülən uşaqdır. Mənim pulumu, mənim bax, onu da getmişəm, oradan buradan borc almışam. Zaqatala çastında nə dedin? Borc aldığım insanları da gətirə bilərəm. Kimdənsə borc aldığım insanları da gətirib, yəni ora gətirə bilərəm. Getmişəm, bankdan pul götürmüşəm, Çörək kartı verir. Dövlət bizə qaşqınlar üçün çörək kartı verir. Onun üzərində pul götürmüşəm. Qızıl almışdım az-az. Bir manat yığa-yığa. Lotariya oynaya-oynaya. Qəpik-qəpik topalaya-topalaya. Aparıb lambarda qoymuşam. Onu oğluma köməkli. Mən aparıb vermişəm oğlana. 5000 manat. Mən heç kəsə pul verməmişəm. Mənim bir dənə verəcəm. Elmardır. Mənim pulum olmayıb mən. Bir dənə mənə Elqar Quliyev də mənə kömək deyib. Mən çox razıyam ondan. Onun qarşısında baş əyirəm. Bir ana kimi mən ona minnətdarlığımı bildirirəm. Bir dənə mənim oğluma açıq şəkildə. Bugünkü gündə mənim oğlum türmədədir. Azərbaycan vətəndaşı İlham Əliyev, Mehriban xanım Əliyeva, Leylə xanım Əliyeva, sizdən artıq dərəcədə xahiş eləyirəm. Kamran Əliyev, sizdən bir neçə dəfələrinə müraciət eləmişəm. Neçə dəfələrinə sizə telegrama vurmuşam. Yenə də hazıram. Mənim oğlum azad olunsun. Ya və mənim oğlum onlarla bərabər tutulsun. Əgər günahları varsa, hamısı bir yerdə cəlb olunsun. Hamısı tutulsun. Ya da mənim onların bəraətləri üstlərinə götürülsün. Mənim də oğlum bəraətsiz, onlar da bir şəkildə oradan azad olunsunlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.